Herkese selamlar. DSS Company'ye hoş geldiniz. Bu derste yeni bir program yazacağız. Bir counter yani sayac programı olacak. Ekranımızdaki butonlarla rakamımızı bir artırıp bir azaltabileceğiz. Tez bir aktivite, boş aktivite açıp buradan programımızı əmələ gətirək. Adına counter app deyəcəm mən. Counter app yerimiz YouTube olaraq qalacaq. Buradan Java'nı seçəcəyik dildən və API-imi də 21 olaraq saxlayıram. Proje oluşsun, ondan sonra davam edək. Proqramımız açıldı, ondan sonra gəlirik ilk öncə dizayna, çünki dizaynımızı düzəltməliyik. Dizaynımıza nə olacaq? Bir dənə text view və iki dənə də buton olacaq. Tez dizaynı düzəldim və davam edək. Dizaynımız bitdi. İndi isə butonlarımıza onClick metodları verməliyik ki, kodumuzda bunlara işləmlər edə bilək. Gəlirəm onClick yazıram bura. Birinci butonuma increment deyəcəm, yəni artırmaq. İkinci butonuma isə decrement deyəcəm, yəni azaltmaq. Decrement. Bu qədər. Butonlarımızın onClicklərini də verdiyimizə görə Java kodumuza keçə bilərik. Java kodumuzda deməli gəlib buradan butonlarımın on kliklərini əmələ gətirməliyəm ki içlərinə kod yaza bilim. Public void deyəcəm. İlk öncə increment. Increment. Ondan sonra da ikinci butonumun on kliki, yəni decrement. Bunu da import edək buradan gəlib. Bu qədər. Deməli, butonlarımın on kliklərini də əmələ gətirdim. İndi, deməli, bu butona tıklandığımız zaman, yəni increment butona tıklandığı zaman artırmalıyıq rəqəmimizi. Biz gəlirik bura. Burada text view-umuz var. Text view-u mən silirəm buradan. Number yazacağım. Adını number yazacağım. Deməli, İlk başda bizdə bu rəqəm nə olmalı? 0 olmalı. Onun üçün gəlirəm on klikimin altında text view-umu 0 eləyəcəm. Text view deyə buradan əmələ gətirim. Adına text view deyəcəm. Text view 0. Import eləyək bunları. Ondan sonra bunu tanımlayacağım. Text view 0 bərabərdir. Find view by id. Text view. Bu qədər butonum, daha doğrusu text view-umu da tanımladım. İndi on create demişdik ki, proqram ilk açılanda olacaq əməllərdir. Ona görə on create-in altında mən buna 0 verməliyəm. Text view 0 nöqtə set text, bunun textinə deyəcəm 0. Hətta biz bunu integer-lə verməliyik. Onun üçün gəlirəm bura int deyəcəm. Bir dənə məsələn num integer-ə əmələ gətirək, number bərabərdir 0 deyək. Ən başda 0 olsun bu. Ondan sonra gəlib buna da buradan num verək ki ən başda bu 0 olaraq açılsın. Ondan sonra num integer olduğuna görə biz bunu istədiyimiz kimi artıra bilərik artıq. Bu butona tıklandığı zaman num plus plus deyəcəm. Yəni numı 1 artır mənasına gəlir bu. Numı 1 eləyəcək. Ondan sonra gəlib bu numı text view-a yazdırmalıyam bu mən təkrardan. Bunu kopyalayıb bura yapışdıra bilərəm eyni ilə. Ondan sonra decrement-ə tıklandığı zaman, yəni azaltma butonuna tıklandığı zaman namı 1 azaltmalıyıq. Buna da minus minus deyirik. Və burada text view-u yapışdırırıq. Bu qədər. Yəni artıq proqramımız işləyər haldadır. Emulatorda açıb baxaq. Emulatoru işlətməmişdən qabaq. Bura dırnaq işarələrini əlavə etməyi unutmayaq. Çünki bu text olduğuna görə direkt olaraq biz bura bir dəyişkən verdiyimizdə bunu tanımaya bilir. Hal-hazırda hər şey tamamdır. Emulatoru açıb baxa bilərik. Run-a vurduq.
Gələk emulatorumuza və gördüyünüz kimi proqram açıldı. İki dənə butonumuz var. Text view-umuzda 0 görsənir ilk başda. Tıklayıram artır gördüyünüz kimi. İstədiyim kimi artıra bilərəm və minusa tıkladığım zaman da istədiyim kimi azalda bilərəm. Belə bir basit bir counter proqramı oldu bu. Gələn dərslərdə görüşmək üzrə.